Xocavənd rayonunun Üçtəpə adlanan ərazisində silah sursat aşkar edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Laçın rayon polis şöbəsinin əməkdaşları tərk edilmiş hərbi mövqelərdən 1 avtomat, 3 müxtəlif növ pulemyot, 9 əl qumbarası, 11 avtomat darağı, 1 minatanın nişangah qurğusu və 3500 müxtəlif çaplı patronlar aşkar edərək aidiyyatı üzrə təhvil verib.